Salam, dəyərli şagirdlər və müəllimələr. Bugünkü dərsimiz olacaq qab su məsələləri. Deməli, 403-cü tapşırıqdan başlayırıq yazmağa. İki yolla izah edəcəm. Bir sistem tənliklə, bir də şəkil çəkməklə. Kimə hansı yol rahatdır, o yolla yaza bilər. Başlayaq 403-cü çalışmaya. Bizə deyir ki, qab su ilə dolu olduqda 13 kilogramdır. Bu mənim qabım olsun. Birinci şəkildə izah edəyim. Bu içi tam su ilə doludur və bu neçə kilodur? 13 kilodur. Bunu yazdım. Deyir, yarısı su ilə dolu olduqda 8 kilodur. Qabımı çəkirəm. Yarısını su ilə doldururam. Bu neçə kilodur? 8 kilogram. Mən deyir, buna əsasən qabın çəkisini tap. Deməli, burada qab su ilə bir yerdədir. Yəni, burada qabın üzərində su gəlirsən. Bu 13 kilodur. Burada isə qabın yarısı dolu olan da 8 kilo. Mən dolu qabdan yarısı dolunu çıxsam, yerdə qalan boş hissəni taparam da, düzdür. Deməli, mən 13-dən 8-ini çıxsam, neçə eləyəcək 5? Deməli, bunun bir hissəsi neçədir? 5. Yarısı da axı 5, onda digər hissəsi də 5-dir. Düzdür? Onda mənim bu qabımın içindəki suyum nə qədər oldu? 10. Bura yazıram, 10 kilogram. Deməli, qabımla suyum bir yerdə 13 kilodur. İçindəki suyum da 10 kilodursa, belə yazın bura. Qab plus su, deyir mənə 13 kilodur. Düzdür. Mən içindəki suyu neçə tapdım? 10 kilo. Onda qabım neçə kilo olar? 13-dən 10-un çıxaram. Neçə eləyə? 3 kilo. Düzgün cavab A bəndə olur. Bir də bu məsələni sistem tənliklə yazmaq olar. Sistem tənliyi rahatdır. Niyə? Digər məsələləri yazmaq onunla daha əlverişlidir. Baxaq sistem tənliyə. Deyir, qab su ilə dolu olan da 13 kilo yazıram. Qab plus su bərabər də 13 kilogram. Sonra yarısı su ilə dolu olduqda. Deməli, yazıram qab plus. Yarısı nə deməkdir? 2-də 1 hissəsi. 2-də 1 su bərabərdir 8 kilogram. Sistem tənlikdə alt-alta çıxırıq. Qabdan qabı çıxsam, ixtisar gedir, heç nə qalmır. Sudan 2-də 1 suyu çıxacaq. Biraz geniş izah verəcəm, digərlərində artıq rahat özünüz tapa biləsiniz. 13-dən də 8-ini çıxsam eləyir 5. Burada suyun qabağında heç nə yoxdur ki, bu suyum tam doludursa, deməli neçədə odur? 1 dənə, yəni 2-də 2 deməkdir. Onda 2-də 2-dən 2-də 1-ini çıxsam neçə eləyəcək? 2-də 1 su bərabərdir 5. Buradan da suyu tapsam, 5-i bölürəm, 1-ə vururam 2. Neçə eləyir? 10 kilogram. Suyumu tapdım 10 kilo. Gətirib burada qoyuram yerinə. Onda 13-dən 10-un çıxıram, neçə eləyir? 3. Yenə də düzgün cavab olur. A bəndi. Baxaq 404-cü çalışmaya. Qab su ilə tam dolduqda 15 kilodur. Yazıram. Qab. Plus su. Bərabər də 15 kilogram. 3-də 1 hissəsi su ilə dolu olduqda, deməli qabın bu dəfə 3-də 1-ini doldurublar. 3-də 1 su. Neçə kilodur? 7 kilogram. Sistem tənliyimizi həll edək. Alt-alta çıxsaq, qabdan qabı çıxırıq, heç nə qalmır. Su, fikir verin, yenə qabağında heç nə yoxdur. Biz bunu neçə götürəcəyik? 3-də 3 su. Çünki 3-ü 3-ə böləndə 1 verir mənə. Çıx. 3-də 1 su, bərabər 15-dən də 7-sini çıxsam, eləyəcək 8 kilogram. 3-də 3-dən 3-də 1-ini çıxsam, eləyəcək 3-də 2 su, bərabərdir 8 kilogram. Buradan suyu tapsam, 8-i böləcəm, 2-ə vuracam 3-ə. İkinci hissəsinə görə ədəd tapılır, eləyir 12 kilogram. Baxaq, bizdən cavabda nə istəyir? Yenə qabın çəkisini istəyir. Suyu tapdım neçədir? 12. Gətirib burada yerinə qoysam, 15-dən də 12-sini çıxsam, qabım neçə kilo olacaq? 3 kilogram olacaq. Düzgün cavab C bəndi. 405-ci tapşırığa baxaq. Qabın 5-də 2 hissəsi dolu olduqda. Deməli, qab plus 5-də 2 su. Alınır 32 kilogram. 3-də 1 hissəsi boş ikən. Bir də buna fikir verməliyik. Mənim qabımın 3-də 1 hissəsi boşdur. Bunu şəkildi üzərində çəkək. Bu mənim qabım. 3 yerə böldüm. Çünki 3-də 1 hissəsidir. Bunun bir hissəsi boşdursa, bura boşdursa, bizə neçə hissəsi lazımdır bunun?
dolu hissəsi. Həmişə məsələlərdə boş yox. Nə zaman desə üçdə biri boşdur, biz onun mütləq dolusunu tapacaq. Əgər biri boşdursa, neçəsi dolu olacaq? İkisi. Onda biz bura yazacaq. Qab plus 3-də 2 su. Bir daha deyirəm. Burada boş dediyi üçün biz boş hissə ilə işləmirik. Bizə qabın dolu hissəsi lazımdır. 3-də 2 hissəsi su olanda alır 52 kilogram. Sistem təlikdə həmişə böyükdən kiçik çıxır. Onun üçün birinci 3-də 2-dən 5-də 2-sini çıxacaq. 3-də 2 su çıx, 5-də 2 su bərabər. Yenə qablarımız ixtisar gedir. 52-dən də 32-sini çıxsaq eləyə 20 kilogram. Bu zaman bu sistem təlikdə bizə məxrəclərin çıxılmasını bilmək çox köməkli edir. 3-də 2-dən 5-də 2-sini çıxmaq üçün məxrəcləri bərabərləşdirməliyik, düzdür. 3-ü 5-ə vururam, 2-i də 5-ə, 5-i də 3-ə vururam ki, hər ikisinin məxrəci olsun 15. Bura olur 15-də 10 su, çıx 15-də 6 su. Bərabərdir 20 kilogram. Çıxsaq 15, ondan da 6-sını çıxsam eləyir 4. 15-də 4 su bərabərdir 20. Suyu da tapsam 20-ni bölürəm 4-ə vururam 15-ə. O da bərabərdir 5, 5-i 15-ə vursam 75 kilogram. Deməli, mənim suyum neçə kilodur? 75 kilo. Baxaq, məsələ bizdən nə istəyir? Qab neçə litr su tutur? Düzgün cavab deməlidir. 406-ya baxaq. Qab su ilə dolu olduqda 14 kilodur. Qab plus su bərabərdir 14 kilogram. 4-də 1 hissəsi boş olduqda yenə fikir verin. 4-də 1 hissəsi boşdur. Biz boş hissə ilə lazım deyil bizə. Biz dolu hissə ilə işləməliyik. 4 dənəsinin 1 hissəsi boşdursa, neçə hissəsi doludur? Əlbəttə ki, 3 hissəsi yazırıq. Qab plus 4-də 3 su. Bu nə qədərdir? 11 kilogram. Yenə sistem təlliyimizi qursaq, qabdan qabın çıxsaq. İxtisar gedər, yəni 0 eləyər. Sudan 4-də 3 suyu çıxıram. 14-dən də 11-in çıxıram, eləyir 3 kilogram. Fikir verin, yenə burada suyun qabağında heç nə yoxdur. Bu tam deməkdir. Yəni, məxrəc neçədir? 4. Yazıram 4-də 4. Yenə izah edirəm. 4-ü 4-də böləndə eləyir 1. Onun üçün tamın yerinə mən 4-də 4 yazıram. Niyə 4-də 4 yazıram, başqa rəqəm yox? Məxrəc 4-də ona görə çıxmaq bizim üçün asan olsun. 4-də 4-dən də 4-də 3-ün çıxsam eləyir 4-də 1 su. Bərabərdir 3 kilogram. Buradan da suyu tapsam 3-ü bölürəm 1-ə vururam 4-də. Neçə eləyir su? 12 kilogram. Bizdən boş qabın çəkisini istəyir. Suyu tapdım, gətirib yerinə qoyuram 12 kilogram. 14-dən də 12-sini çıxsaq neçə eləyir? 2 kilogram. Deməli, düzgün cavabımız olur. Bəbəndir. 407-ci çalışmaya baxaq. Deyir, həcmi 30 litr olan qabın 5-də 2 hissəsi su ilə doludur. Deməli, qabımız neçə litr bizim su tutur? 30 litr qabımız su tutur. Bir dənə qab seçək. Mənim bu qabım neçə litr tutur? 30 litr. İndi mənə deyir ki, bu qabın 5-də 2 hissəsi doludur. Gəlin bu 30 litrin. Tapaq görək nə qədəri doludur. Mənə deyir, 5-də 2-si. 30 litrin 5-də 2-sini tapmaq üçün 30-u bölürəm 5-ə, vururam 2-yə. Neçə eləyir? 30-u 5-də 2 düzdür. 30-u 5-ə bölsəm, aha, 5-də 2 hissəsi su ilə dolu olsa neçə kilo olur? 30-u 5-ə bölsəm 6, 6-nı 2-yə vursam 12 kilogram. Fikir verin, burada mənə deyir ki, qabımın 5-də 2 hissəsi su ilə dolu olanda 15 kilodur. Biz burada 12 kilo tapdıq. Deməli, 15 kilogramdan 12 kilogramın çıxsam, tapacağım 3 kilogram. Deməli, bu mənim qabımın çəkisidir. Bir daha deyirəm. Qabım 30 litrdir. Onun mənə deyir ki, 5-də 2-si hissəsi dolu olanda 15 kilo olur. Mən də 30 litrin 5-də 2-sini tapıram, görürüm. 30 litrin 5-də 2-si neçə kilo eləyir? 12 kilo. Məndən də 15 kilo veribsə, deməli, mənim 3 kilo qabımın çəkisidir. Qabımı tapdım 3 kilo. Deməli, deyir ki, bu qabın 6-da 1 hissəsi boş olarsa, kütləsini tap. Yenə fikir verin, boş deyil. 6-nın 1-i boşdursa, neçəsi doludur? 5-i doludur. Onda 30-un 6-da 5-ini tapaq,
Görü 30'un altında 5'i neçə litr eləyir? 30'u bölərəm 6'ya vuraram 5'i. Neçə eləyir? 25 kilogram. Deməli mənim 6'da 5 hissə suyum neçə kilodur? 25 kilodur. Düzdür. Onda və qabım da 3 kilodur axı. 25'in də üstünə qabımın kütləsini gələrəm. Neçə eləyər? 28 kilogram. Düzgün cavab A bəndi. Keçək 408-ci məsələyə. Qab yarısı su ilə dolu olduqda 8 kilo. Yazıram qab. Yarısı yadınızda saxlayaq. Həmişə 2-də 1 deməkdir. 0-10-da 5, 2-də 1 yarı deməkdir. Dolu olduqda 8 kilogramdır. 13-də 1 hissəsi olduqda, yeni yazıram, qab plus 3-də 1 bərabərdir 6 kilogram. Buna əsasən su ilə dolu qabın çəkisini istəyir. İndi gəlin sistem təlimimizi həll edək. Qablar ixtisar gedər. 2-də 1-dən çıxaram 3-də 1-ini. Bir deyək, burada su yazaq. 8-dən də 6-ını çıxsam neçə eləyər? 2. Yenə mən məxrəcləri bərabərləşdirməliyim. 2-nin önüsü ortaq məxrəc eləyər 6. Onda bunu vuraram 3-ə. Bunu da vuraram 2-yə ki, məxrəclərim 6 eləsin. 6-da 3 su çıx. 6-da 2 su bərabərdir 2 kilogram. 6-da 1 su bərabərdir 2 kilogram. Onda suyun bərabər 2 böl 1 vur 6. Eləyir 12 kilogram. Bizdən nə istəyir? Buna əsasən su ilə dolu qabın çəkisi. Mən suyumu tapdım 12. Mənə deyir ki, su ilə dolu qabın çəkisini tap. Mənim suyum 12-dirsə, gəlin bu hissədən qabımızı tapaq. Biz yazdıq axı qab plus 2-də 1 su 8 kilodur. Düzdür. Mənim suyum 12-dir. Bunun yarısı nə qədər olacaq 12-nin 2-də 1-i? 6 kilogram. Onda qabım neçə kilo olacaq? 8-dən 6-sını çıxaram. 2 kilogram. Deməli, suyum 12 kilogram. Qabım 2 kilogram. Onda qab plus su neçə kilogramlar? Su 12, qab 2. Cəmi neçə kilolar? 14 kilogram. Düzgün cavab. A bəndi. Məsələyə baxaq. Yeşiyin 4-də 1 hissəsi boş ikən kütləsi 20 kilo. Yenə boş deyil. 4 hissənin biri boşdursa, neçəsi doludur? 4-də 3-ü. Yazıram. 4-də 3 hissəsi boş ikən 20 kilo. Dolu yeşiyin kütləsini istəyir. 4-də 1 hər hansı bir verməyibdir. Yeşiyin içində nə var? Biz ona meyvə yazaq. Plus yeşiyimiz nə qədər olacaq? 20 kilo. Sonra 3-də 1 hissəsi dolu ikən 10 kilodur. 3-də 1 yenə hissə yazsaq. Bura hissə yazsaq. 3-də 1 hissəsi dolu ikən yeşiyim. Neçə kilodur? 10 kilogram. Bizdən nə istəyir? Buna əsasən dolu yeşiyin kütləsini tapın. Onda hissələrimizi tapaq. 4-də 3-dən 3-də 1-ini çıxaq. 4-də 3 yeşikdən çıxaq, 3-də 1 yeşiyimizi. 20-dən 10-10 çıxsam neçə eləyəcək? Yenə fikir veririk, 4-də 3-dən 3-də 1-in çıxmaq olmuraq, çünki məxrəclər fərqlidir. 4-dən 3-ə ortaq məxrəc 12 olar. Bunu 3-ə vuraram, bunu da 4-ə vuraram. Eləyir, 12-də 9 yeşik, çıx, 12-də 4 yeşik, bərabərdir 10. 12 olduğu kimi qalır. 9-dan 4-ün çıxıram 5 yeşik bərabərdir 10. Buradan yeşiyi tapsam, onu böləcəm 5-ə vuracam 12. Eləyəcək 24 kilogram. Deməli yeşiyimin kütləsi nə qədərdir? 24 kilo. Düzgün cavab D bəndi. Sonra 410-cu məsələyə baxaq. Qabın su ilə dolu içən 23 kilogram. Yeni yazıram. Qab plus su. 23 kilogram. İçindəki suyun 5-də 2 hissəsi boşaldıqda, boşaldıbsa, mənə dolu hissəsi lazımdır qabın. 5-də 2-si boşalıbsa, 5-in 2-si boşaltdım. Neçəsi qalacaq? 3-ü. 5-də 3.
Su bərabər nə qədər olacaq? 15 kilogram. Qabın yarısı su ilə dolu olsa çəkisi nə qədər də hesablayaq. Deməli, mən yenə qablarımız ixtisar edəcək alt-alta çıxsaq. Sudan 5/3 suyunu çıxıram. 23-dən 15-ini çıxsaq neçə eləyəcək? 8. İndi su. Heç nə yoxdur axı qabağında. Neçə götürəcəyik biz bunu? 5-də 5. Yenə izah edirəm. Məxrəc 5 olduğu üçün 5-də 5 götürürük. Çünki 5-də 5-i 5-ə böləndə 1 tam eləyir. Bu zaman alınır 5-də. Məxrəclər olduğu kimi qalır. 5-dən 3-ün çıxıram neçə eləyir? 2. Su bərabərdir 8 kilogram. Buradan da suyu tapsam 8-i böləcəyəm 2-yə vuracağım 5-i eləyəcək 20 kilogram. Yazıram bura 20. Onda suyumu yazdım bura. Qabım nə qədər olacaq? 23-dən 20-sini çıxsaq neçə eləyəcək? 3 kilogram. Məsələ mənə deyil. Qabın yarısı su ilə dolu olsa nə qədər olar çəkisi? Suyum nə qədərdir? 10. Yarısı 20 kilogramdır. 20-nin yarısı neçə eləyir? 10 kilogram. Üzərinə də qabımı əlavə eləsəm, cavabım olacaq 14 kilogram. Düzgün cavab deməli. 411-ci məsələyə baxaq. Yeşiyin 5-də 1 hissəsi meyvə ilə dolu olduqda 13 kilodur. Deməli, 5-də 1-i yeşik dolu olanda neçə kilodur? 13 kilogramdır. 7-də 3 hissəsi dolu olduqda 1 dəqiqə buna yazaq meyvə, yeşiyin üstünə 5-də 1 meyvə gələk. Yeşik plus 4-də 3 hissəsi dolu olduqda meyvə ilə 21 kilogramdır. Yenə sistem tənliyi quraq. Yeşiklərimiz ixtisar gedək. 7-də 3 meyvədən çıxacaq 5-də 1 meyvəmizi. 21-dən də 13-ün çıxsaq eləyə 8. Yenə 7 ilə 5-ə ortaq məxrəz necə gətirə bilərim? 35. 7-ni 5-ə vuraram. 5-i də 7-yə vuraram. Bura eləyər 35-də 15 meyvə. Bura da eləyər 35-də 7 meyvə. Bərabərdir 8. Çıxsam eləyər 35-də 15-dən 7-sini çıxsam 8. O da bərabərdir 8. Buradan da meyvəni tapsam 8-i bölərəm 8-ə vuraram 35-i. Eləyər 35 kilo. Deməli mənim meyvəm neçə kilodur? 35 kilo. Məndən nə istəyirsən? Yeşik dolu olduqda onun kütləsini tapın. Gəlin birinci hissədən yeşiyimizi tapaq. Biz yazmışdıq ki, yeşik plus 5-də 1 meyvə bərabərdə 13 kilogram. Düzdür. Mənim meyvəm nə qədərdir? 35. Onda 35-in 5-də 1 hissəsi neçə eləyir? 7 kilogram. 13-dən də 7-sini çıxsaq neçə eləyər? 6. Deməli, mənim yeşiyim neçə kilodur? 6 kilodur. Onda yeşiyim ilə meyvəmi toplasam. Yeşiyim 6. Meyvəmizi necə tapmışıq? 35. Cavabımız eləyər 41 kilogram. Düzgün cavab olar. Yebəndi. Baxaq. 412-ci misala. Qabın 4-də 1-i su ilə dolu olduqda 13 kilo. Qab. 4-də 1 su gəlirik, eləyir bizdə 13 kilogram. 4-də 3 hissəsi dolu olduqda çəkisi 24. Yenə qabın üstünə 4-də 3 su gəlirəm. Çəkim olur 29 kilogram. Boş qabın çəkisini tapın. Yenə böyükdən kiçiyi çıxaram. Qablar hep ixtisar gedir. 4-də 3-dən 4-də 1-ini çıxaram. Yirmi 29-dan 13-ün çıxsaq eləyər. 16 kilogram. 4-də 3-dən 4-də 1-ini çıxsaq eləyər 4-də 2 su. Bərabər 16 kilogram. Burdan da suyu tapsaq 16-nı böləcəyik 2-yə vurarıq 4-də eləyər 32 kilogram. Baxaq biz suyu necə tapdıq 32 kilogram. Məndən nə istəyir? Boş qabın çəkisini tap. Deməli qab plus 4-də 1 su 13 kilogram idi, düzdür? Bu hissəni yazdım.
Mən suyu neçə tapdım? 32. Burada 4-də 1-də axı 32-nin 4-də 1-i neçə eləyir? 8 çaqram. Yəni 32-ni 4-də bölüb 1-ə vur. Tapdım suyum 8 çaqramdır. Onda mən qabımı necə tapacağam? 13-dən də 8-ni çıxaram. Qabım nə qədər eləyər? 5 kilogram. Düzgün cavabımız olar. Bəbər. 413-cü məsələyə baxaq. Bal qabı ilə birlikdə 38 kilodur. Yəni qab plus bal. Qabı bal ilə dolduranda olur 38 kilogram. Yarısını götürdükdən sonra qabın İçindən balın yarısını. Biz dedik, yarı nədir? 2-də 1. Yarısını götürsəm, yarısı yenə də qalacaq. Düzdür. 2-də 1 bal. Bu zaman neçə kilo olur? 20 kilogram. Qabın 8-ini istəyir. Yenə sistem təliyimizə gedək. Qablar ixtisar gedər. Mən baldan 2-də 1 balı çıxıram. 38-dən 20-sini çıxsam neçə eləyir? 18 kilo. Yenə bal heç nə yoxdur axı qabağında. Neçə götürəcəm? 2-də 2. Niyə? Çünki məxrəcim 2-dir. Bu da eləyəcək 2-də 1 bal. 18 kilodur. Balım neçə kilo olacaq? 36 kilogram. Məndən nə istəyir? Qabımı. Gətirib burada da yerinə qoya bilərik. Bir daha yazıram. Qab plus bal. Neçə kilo idi? 38 kilogram. Fikir verin, burada yazmışdıq. Biz balımızı neçə tapdıq? 36 kilo. Onda qabımız neçə kilo olar? 38-dən 36-sını çıxsaq neçə kilogram eləyəcək? 2 kilogram. Düzgün cavab olacaq. 413-də A bəndə. 414-cü çalışmaya baxaq. Qabın 3-də 1 hissəsi dolu olanda yazaq qab plus 3-də 1 su neçə kilodur? 11 kilogram. Qabdakı suyun yarısı istifadə olunduqda qab yarısını istifadə eləmişəmsə yarısı qalmalıdır da düzdür. 7 kilogram. Qab dolu içən kütləsi nə qədərdir? Başlayaq yazmağa. Deməli, mən 2-də 1-dən çıxacağım 3-də 2-sini də düzdür. Çünki böyükdən balacasını çıxacağım. Eləyəcək 2-də 1 su, 3-də 1 su alınacaq. 11-dən 7-sini çıxsam 4 kilogram. Yenə ortaq məxrəzə gətirsəm 6. Yəni bunu da 3-ə vuraram. Bunu neçəyə vuracağım? 2-yə. Bu eləyəcək 6-da 3 su, çıx 6-da 2 su, bərabərdir 4 kilogram. Bu da eləyəcək 6-da 1 su. 4 kilogramdırsa, onda suyu tapanda 4-ü 1-ə bölüb 6-ya vuracaq. Eləyəcək 24 kilogram. Deməli, suyumuzu tapdıq 24 kilogram. Gələk birinci hissədən qabımızı tapaq. Qab plus 3-də 1 su 11 kilogram idi, düzdür. 3-də 1 suyum mənim. Nə qədərdir? 24 kilonun 3-də 1-i neçə eləyir? 8 kilogram. 11-dən də 8-sini çıxsam qabım neçədir? Bağışlayın. Suyum qabımın kilosu neçədir? 3 kilogram. İndi mənə deyir ki, qab su ilə dolu olsun. Yəni qabın üstünə suyu tam töküm. Qabım 3 kilodur. Suyumu neçə kilo tapmışam? 24 kilo. Cəmi neçə kilo eləyəcək? 27 kilogram. Düzgün cavab. Bəbəndə olacaq. Digər məsələyə baxaq. Dördüncü məsələyə baxaq. Qabın 3-də 1 hissəsi dolu ikən 8-i 9 kilodur. Yazaq. Qab plus 3-də 1 su bərabərdir 9 kilogram. Boş qabın 8-i 2 kilodur. Boş qabın 8-i 2 kilogram olarsa, qabın 7-də 5 hissəsi dolu olduqda 8-i nə qədərdir? İndi fikir verin. Mənə bu zaman qabımın 8-ini veribdir.
Mən deyir, qabım neçə kilodur? 2 kilogram. Onda 3-də 1 suyum neçə kilogram olacaq? 7 kilogram. Düzdür. Bir daha deyirəm. Bu biraz digərlərindən fərqlidir. Mənə deyir ki, qabımın 3-də 1 hissəsi dolu olanda 9 kilodur. Yazdım. Sonra deyir, boş qabımın 8-i 2 kilodur. Boş qabımı 2-dir. Onda su 3-də 1 hissəsi neçə kilodur suyumun? 7. 3-də 1 suyum 7 kilogramdırsa. Onda mənim suyum tam dolu olsaydı neçə kilogram olardı? 7-ni 1-ə bölüb 3-ə vursaq neçə kilo olacaq? 21 kilo. Deməli, mənim qabım içində neçə kiloymuş? 21 kilo. Mənə indi deyir ki, bu qabın 7-də 5 hissəsi dolu olduqda 8-i neçə kilodur? Onda 21-in də 7-də 5 hissəsini taparam. Yəni 21-i 7-yə bölüb 5-ə vuraram. Cavabımız alınacaq. 21-i 7-yə bölsəm 3, 3-ü 5-də bölsəm neçə isə 15 kilogram. 5-də hissəsi dolu olsa 15 kilogram suyum üstünə də 2 kilo qabımı gələcəm. Neçə eləyəcək? 17 kilogram. Düzgün cavab yeməli. 416-ya baxaq. Deyək, çəlləyə, boş çəlləyə bir qədər su tökdülər və ümumi ağırlıq 16 kilo oldu. Yəni, bir dənə çəlləyim var. Yazaq bura çəllək. Üzərinə nə qədər su tökülüb bilməm. Bir qədər deyil. X qoyuram. X qədər su tökürəm. Olur 16 kilogram. Biz əvvəllər, bundan əvvəlki çalışmalarımızı işləyirdik ki, məsələn, qaba 3-də 1 hissəsi qədər su tökülür, su dolu olur. 5-də 2-si qədər. Ona görə yazırdıq, qab plus 3-də 1 su, 2-də 1 su. Bu zaman nə qədər su var içində? Bilmirəm mən. Onun üçün X qoydum. Sonra deyir ki, əgər həmin çəlləyə, yenə bu çəlləyə, eyni çəllək, boş çəllək əvvəlki tökülən suyun 3 qatı qədər. Əvvəl nə qədər tökmüşdüm? X. İndi nə qədər tökülür? Bunun 3 qatı qədər. Yəni, 3x qədər su töksəm, ümumi ağırlıq olur 36 kilo. Belə götürə bilərim ki, məsələn, əvvəl 2 kilo töksəydi, 2 litr su töksəydi. İndi bundan 3 dəfə çox, 6 litr tökəcək. Ona görə, mən əvvəl bilməyədiyimə görə X qoydum. İndi bundan 3 qatı qədər deyirdi, 3x su tökdüm. Yenə biz həll eləsək, sistem təlliyimizi çəlləklər ixtisacı edək. 3x-dən x-in çıxsam 2x su, nə qədər olacaq 26-dan 16-dan çıxsam 20. Buradan da suyu tapsam, 20-ni 2-yə bölsəm neçə eləyəcək? Boş çəlləyin çəkisi neçə kilogramdır? Mən tapdım suyum nə qədərdir? Onda çəlləyim nə qədər olacaq? 16-dan 10-dan çıxsam neçə eləyə? 6. Düzgün cavab bəbəldir. Sonuncu çalışmamıza da baxaq. 417. Yeşikdə bir qədər meyvə var və ümumi çəkisi 12 kilogramdır. Bu yeşiyə əvvəl olan meyvənin 3 qatı qədər meyvə düzdür. Mən bilmirəm yeşiyimdə nə qədər var. Düzdür. X. Mənə deyir ki, bunun 3 qatı qədər meyvə töl. Nə qədər eləyər 3 qatı? 3x. Nə qədər vardı bilmirəm. Bunun 3 qatı qədər meyvə tökürəm. Və çəkim 12-dir. Bir daha bunu deyim sizə. Deyir, yeşikdə bir qədər meyvə var. Bilmirəm nə qədərdir. Deyir, bu ümumi çəkim 12-dir. Yəni, yeşikdə 12 kilo var. Bunu bildim. Deyir, bunun 3 qatı qədər də meyvə töl. Bilmirdim ki, nə qədərdir. Onun 3 qatı qədər nə qədər eləyir? 3x. 3x-in üstünə gəldim 12. Yer nə qədər oldu? 33 kilogram. Buradan təlliyimizi həll eləsək, 3x bərabər olur. 33-dən 12-sini çıxsam eləyə 21. X də bərabər neçə eləyə? 7 kilo. Deyir, əvvəlcə yeşikdə nə qədər meyvə var idi? Əvvəl nə qədər var? 7 kilogram meyvəm var. Bir daha deyirəm, yeşiyimdə nə qədər var idi bilmirəm. Bayaqdır kimi niyə sistem tənlikdə işləmədi? Çünki bayaq boş çəlləyimdən istifadə edirdi, içində su tökürdü. İndi amma mənə deyir, yeşikdə bir qədər meyvə var. Ümumi çəki 12-dir. Düzdür. 417-ci tapşırıqda düzgün cavabımız olur. Deməli, 7 kilogram.